Kamalın, şöbə Taxtöz. Deməli, burada belə bir sual məmama gəldi ki, Azərbaycanda ümumiyyətlə bu sahədə mürəfişlik nə səbəb elədi? Birbaşa ginekoloq, endokrinoloq və ya hətta nativin apındovanın deyib gələnlər hansı şikayətlə üstünə də gəlirlər? Yəni birbaşa gəlirlər. Mə bəllidir ki, mən özüm endokrinoloq, ginekoloq ilə çox məşğul oluram. Endokrinoloq, ginekoloq sahədə problemli bir hamiləliklər daha çox. İnandırım siz mənim praktikamda çox problemli hamiləliklər, hətta şəkərli diabet belə tipindən asılı olmaq, 1-ci, 2-ci gestasion diabet, 2-ci tip, o cümlədən gestasion diabet, qalxana bənzər vəzin problemləri ilə müştərək müşahidə olunan hamiləliklər hansı ki, uğursuz nəticələnib bitişdi. İşte, menstrual siklin pozulması ilə, sonsuzluqla, xüsusilə endokrinoloq sonsuzluqla məşğul olan müraciət edən patientlərim çoxdur. Bundan əlavə, cinsin inkişafının pozulması ilə olan xəyər patientlər, məsəl şaşşevski-Terner sindromu var, testik olar feminizasiya sindromu var. Yəni ağrı sindromlarıdır. Yəni e, elə hesab edirlər, hətta onlar çox e, yerlərə gediblər. E, 20 yaşında qız var, qız gətiribdi. Deyər ki, ata-baba hamısının inkişafı yoxdur. Hara apalmışam dedilər. Bu müalicəsi yoxdur. Ona görə mən əlimi, qolumu salladım, oturdum, durdum. Və həmin qız bu gün ikinci cinsiyyət əlamətləri çox yaxşı inkişaf etmişdir. Düzdür, yaşı biraz keçsə də e, qadın, qızdır və özünün xarici görünüşündən zövq alır. Yəni bu gün bizim e, cəmiyyətimizdə e, belə kromosom patologiyaları ilə, cinsin inkişafının pozulması olan qızlarımız var, amma onlar öz qüsurlarını gizlədirlər və bir növ özünə qapanmış vəziyyətdə olurlar. Həm psixoloji cəhətdən, həm də fiziki qüsurları göstərməmək üçün insanlardan aralanmaq istəyirlər. Biz onları cəmiyyətə inteqrasiya etməliyik. Mənim bizim vəzifə borcumuz bir də budan, bundan ibarət. Tək müalicə etmək deyil, həm də onların psixoloji dəstəy, psixoloji dəstək olmalıyıq onlara və onların bir növ dostlarına çevilməliyik. Biz həkim kimi həkim, psixoloq kimi, psixoloq olmalıyıq və bu gün həmin qız öz gözərliyi ilə, öz xarici görüşlərlə, zövq alır, hətta hələ də getmək istəyir. Mən onların da yoluna başa salıram ki, yəni onun ana olmaq haqqı var, amma donasiyanın, donorun murtəsinə onun valideynlərinin də başa salmışam. Yəni nə qədər ağır olsa da bu sahəsinin sahəni qəbul etməlidirlər. Amma çıxış yolları da var. Yəni mənim patientlərim belə maraqlı, həm də ki, necə deyim, ə, uzun müddət müalicə alası patientlərdir. Hansı ki, doğrudan da təsəvvürən anadan gəlmə yumurtalıqları yoxdur bu patient də uzun müddət məalicə almalı. Təbii menopauza yaşına qədər və mütəmadi addə olaraq mən onların sağlamlığına nəzarət etməli, qanlaqdalama sisteminə, qaraciyərin funksiyasına. Deməli, mənə burada o da terapevt, yaxşı bir terapevt də lazımdır ki, onun uzun müddət qarmalanıq preparat qəbul edən, bu özününkü deyil axı, kənardan qəbul edən bu preparatları, sintetik preparatları çoxsu da, yəni belə preparatlar qəbul edən qadınlarda qaraciyərdə problemlənməsin, qanlaqdalanmasında problem yaranmasın, südvəsində problem yaranmasın deyənə digər daha yaxşı mütəxəssislərə müraciət etmək lazımdır. Məsələn mən bir dənə sizə bir söz deyim. Bu yaxınlarda bir pasiyent gəlib. Deməli biz həm də terapiyanı yaxşı keçmişik, dərs oxumuşuq instada. Yəni bunu biz öz tələbələrimizə də təlqin edirik ki, digər fənləri də oxuyun. Nə olsun ginekoloq olacaqsınız. Digər fənləri də yaxşı oxuyun. Çünki sizə gələn pasiyent digər somatik patologiyaların, digər orqanların xəstəliklərinə müraciət edə bilər. Pasiyent və pasiyent gəlib Deməli, uzun müddətli müalicə olunur, kardioloqda müalicə olunur, ağciyərinə görə deməli, ağciyərin üstündə müalicə olunur. Deməli, bütün daim müalicələrdən keçib, amma pasiyent oturan kimi dedim, səndə sistem, qır, sistem qırmızı qurdəşənə xəstəlikdir. Yəni bu qor sistem qurum-qurunuzu qurdəşənə bütün sistemləri, birləşdirici toxuma olan bütün sistemləri, sümükdən, tutmuş qırdaqdan tutmuş, dəridə olan birləşdirici toxumalardan tutmuş, hamısını zədəleyir. Yəni hissə-hissə zədəleyir və nə olsun, onun miyoması var idi. Yəni ginekoloq pa loqiyona qalxana bənzər vəzin problemi də vardı. Qalxana bənzər vəzin problemi menstrual siklin pozulmasına səbəb olmuşdu. Miyomaların böyüməsinə tə, böyüməsin təhdid etmişdir. Yəni bunlar var idi bunda, amma yanaşa ən vacib, ən əsas xəstəliyi sistemik qurmuzun qurdəşinə idi. O vəziyyətdə biz onu əməliyyat edib və artıqsa bir müalicəsinə apara bilməzdik. Vəziyyətdən çıxartmalı idik. Sistem qurumulqızımızı qurdəşənəy, reumatoloqa göndərdik və orada müalicə aldı. Vəziyyətdən kəskin vəziyyətdən çıxandan sonra biz öz müalicəmizi təyin elədik və çox yaxşı bir effekt alındı.